Qax, Zaqatala və Balakən rayonlarında Azərbaycanda fındıqçılıq sahəsində səmərəliliyin və dayanıqlılığın sürətləndirilməsi layihəsi çərçivəsində silsilə təlimlərə start verilib. Təlimlər Azərbaycanda fındığın keyfiyyətini və istehsalını yaxşılaşdırmaq üçün kənd təsərrüfatı sahəsində ən məhsuldar təcrübələri fermerlərlə paylaşmaq məqsədi daşıyır. FAO Azərbaycan tərəfdaşlıq proqramı çərçivəsində Kənd Təsərrüfatı Nazirliyi ilə birgə təşkil olunan təlimlərdə bu sahədə fəaliyyət göstərən fermerlər, bağların salınması və fındıqçılıqda torpaq məhsuldarlığının idarə edilməsi, zərər vericilərə qarşı mübarizə, fındıq istehsalında məhsul yığımı, qablaşdırma, saxlama və daşıma, eləcə də digər sahələr üzrə maarifləndirilib.